Saat 14.00, ayırba 24'ün canlı efirində iş vaxtına başlayırıq. Gün ortanız xeyir. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərdən öncə anonslarımızı təqdim edirik. 2020-ci il və post-pandemiya dövründə vergi siyasəti və bu istiqamətdə görüləcək işləri iş vaxtında müzakirə edəcəyik. Ölkədə istehsal olunan məhsulların xaricə ixracını stimullaşdırmaq üçün yeni bazarlar araşdırılır mı? İndiyə qədər hansı məhsullar üzrə bazar araşdırmaları aparılıb? Bu suallara cavab tapmağa çalışacağıq. Ölkəmizdə vaksinasiya prosesi davam edir. Sabahdan 50 yaşdan yuxarı şəxslərin vaksinasiyasına başlanılır. Kənddən şəhərə həftə sonu yarmarkaları yenidən təşkil olunacaq. Yarmarkalarda birbaşa fermerlər tərəfindən təbii kənd və qida məhsullarının münasib qiymətlərlə satışı həyata keçiriləcək. İndi isə saatın əsas xəbərləri. Milli Məclisin yaz sessiyasının növbəti plenar iclasının vaxtı bəlli olub. Parlamentin növbəti iclasının fevralın 23-də keçirilməsi nəzərdə tutulur. Bugün əfvlə bağlı müraciətlərə baxılacaq. Bununla əlaqədar Azərbaycan Prezidenti yanında əfv məsələləri komissiyasının iclası keçiriləcək. Komissiyaya 1000-dən artıq müraciətin daxil olduğu bildirilir. Bu arada Yaşad Fondu yaralanan şəxslərin müalicə xərclərinin qarşılanması və şəhidlərimizin ailə üzvlərinin tibbi ehtiyaclarının ödənilməsi üzrə işlərə davam edir. Fonddan verilən məlumata görə qazilərimiz Rahim Bəhrəmlinin və Nadir Məmmədovun, şəhidimiz Şəhriyar Əskərovun anası Minayə Əskərovanın əməliyyat xərcləri fond tərəfindən qarşılanıb. Xatırladaq ki, Yaşad Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim eləməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşad.gov.az portalı istifadəyə verilib. Fevralın 26-sı Ümum Təhsil Müəssisələri və Uşaq Gənclər İnkişaf Mərkəzlərində ilk dərs, həmçinin məşğələlər Xocalı soyqırımının 29-cu il dönümünə həsr olunacaq. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumatda bu öz əksini tapır. Tədbirlər planının təsdiq edilməsi barədə əmrə əsasən karantin rejiminin tələblərini nəzərə almaqla təhsil məsələlərində Xocalı soyqırımına həsr olmuş onlayn tədbirlər keçiriləcək. Həmçinin Bakı şəhərində Xocalı faciəsinə dair virtual rəsim müsabiqəsi, eləcə də sərgilərin təşkil edilməsi nəzərdə tutulub. Vaksindən sonra mümkün ola biləcək baş ağrısı, əzələ ağrısı, qızdırma kimi əlamətlər əks təsir deyil, əksinə gözlənilən nəticədir və bədənin vaksinə münasibət, daha doğrusu müsbət reaksiya verməsinin göstəricisidir. Bu barədə təbibin yaydığı məlumatda deyilir. Bildirilir ki, vaksin istehsal edən şirkət tərəfindən yalnız vaksin elementinə qarşı yüksək həssaslığı, vaksin vurulan zaman yüksək bədən hərarəti və ya xroniki xəstəliyinin kəskinləşmə mərhələsində olan insanlara bu preparatın vurulması tövsiyə edilmir. Bugündən Azərbaycan Silahlı Qüvvələrində xidmət edən hərbi qulluqçuların COVID-19 əleyhinə vaksinasiya prosesinə start verilir. Bu məqsədlə Silahlı Qüvvələrin Baş Klinik Hospitalı və digər hərbi hissələri ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndləmə prosesi mərhələli şəkildə davam edir. Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin birgə məlumatına əsasən, fevral ayının 17-sindən etibarən 50 yaş və daha yuxarı şəxslərin COVID-19 xəstəliyinə qarşı vaksinasiyası nəzərdə tutulur. Sözgedən şəxslər randevu.its.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə eləməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürməlidir. Cənubi Afrika Respublikası Hindistan Serum İnstitutundan aldığı 1 milyon doza peyvəndi geri qaytarır. COVID-19-a qarşı peyvənd fevralın əvvəlində Cənubi Afrika Respublikasına göndərilmişdi. Ötən həftə sözü gedən ölkənin Səhiyyə Naziri burada yayılan koronavirus variantının yüngül, eləcə də orta dərəcəsinə qarşı peyvəndin minimal effektivlik göstərdiyini bildirib. Nazir vurğulayıb ki, onun ölkəsi AstraZeneca ilə peyvəndlənməni dayandırır.
Amerika Birleşmiş Ştatlarında 5 havalimanı hava şəraitinin pisləşməsi səbəbindən işini dayandırıb. Birleşmiş Ştatların Federal Aviasiya İdarəsinin məlumatına görə, hazırda Texas və Mississippi-də 2 beynəlxalq havalimanı, eləcə də Texas və Louisiana-da yerləşən 3 regional havalimanı bağlıdır. Bazar ertəsi ölkədə 3700-dən çox reys ləğv edilib. Kəskin hava şəraiti səbəbindən ölkənin 4 milyondan çox sakini elektrik enerjisiz qalıb. Dünya bazarında Azeri Light markalı neftin qiyməti artıb. Azərbaycan neftinin bir barelə olan qiyməti 2,5% artaraq 64,34 dolar təşkil edir. Və salam, bu saatımızın əsas xəbərləri idi. İndi digər materialları keçid almaq istəyirik. Deməli, Zəngilanın Babaylı kəndinin yeni görüntüləri yayılıb, birlikdə izləyək. Babaylı kəndi Zəngilan rayonunun Məmmədbəyli kənd inzibati ərazi dairəsinə daxildir. 1993-cü ildə Ermənistan Respublikasının silahlı qüvvələri tərəfindən işğal edilib. Və 2020-ci ildə, oktyabrın 21-də Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad olunub. Görüntüləri Müdafiə Nazirliyi təqdim edir. Babaylı kəndi 1917-ci ildə Baba Yaqublu şəklində qeydə alınıb. Belə hesab olunur ki, 19-cu əsrin əvvəllərində Cənubi Azərbaycanın Babaylı kəndindən köçüb gələnlər burada məskən saldıqlarına görə kənd belə adlandırılıb. Gedib, həyata keçirilib. Belə, bir daha diqqətinizə çatdıraq ki, siz Zəngilanın Babaylı kəndi ilə bağlı son görüntüləri izləyirdiniz. Bu arada kənddən şəhərə həftə sonu yarmarkaları yenidən təşkil olunacaq. Kənd Təsərrüfatı Nazirliyinə məxsus Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə 19-21 fevral tarixlərində Bakı və Abşeron ərazisində 3 fərqli nöqtədə kənddən şəhərə həftə sonu yarmarkaları təşkil olunacaq. Daha ətraflı qurumun mətbuat katibi Mayıs Musayevin açıqlamasını eşidək. Yarmarka paytaxtda 3 ünvanda təşkil olunacaq. Nərmanov rayonu Fətəlixan Xoyski küçəsi 5 ünvanda Gənclik metro stansiyasının çıxışı, Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B ünvanında İnqilab kinoteatrının yanında və Xırdalan şəhərində Heydər Əliyev prospekti 41A ünvanında təşkil olunacaq. Yarmarkalarda birbaşa fermerlər tərəfindən təbii kənd və qida məhsullarının münasib qiymətlərlə satışı həyata keçiriləcək. Yarmarkaların təşkilində əsas məqsəd fermerlər üçün alternativ satış kanalı yaratmaq və şəhər sakinlərinin kənd təsərrüfatı məhsullarına olan tələbatını daha dolğun təmin etməkdir. Karantin rejimi ilə əlaqədar olaraq yarmarkada karantin rejiminin tələblərinə tamamilə əməl olunacaq. Yarmarkada əvvəlcədən qeydiyyatdan və tibbi müayinədən keçən fermerlər iştirak edəcəklər. Onlar ödənişsiz olaraq piştaxta, tərəzi və digər avadanlıqlarla, eyni zamanda tibbi ləvazimatlarla, maska, dezinfeksiya edici maddələr əlcəklə təmin olunacaqlar. Yarmarka ərazisində mütəmadi olaraq dezinfeksiya tədbirləri də həyata keçiriləcək. Yarmarkaya alış-verişə gələn vətəndaşlar temperaturları ölçüləcək və onların sosial məsafəni qorumasına nəzarət olunacaq. Sabah ölkə ərazisində hava şəraitinin dəyişəcəyi bildirilir. Qar yağacağı, həmçinin güclü külək əsəcəyi ehtimalı var. Bu barədə daha ətraflı məlumatı bizə Milli Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova verəcək. Şimaldan hərəkət edən soyuq hava kütlərinin təsiri nəticəsində fevralın 17-sindən ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Paytaxta ara bir yağış yağacaq. 17-si axşam 18-i fasilələrlə sulu qar və qar yağacağı ehtimallı olunur.
güclü şimal-qərb küləsi. Şimal-qərb küləyinin maksimal sürəti 15-20, ara 1-23-25 m/s, 17-si axşam, 18-i gecə və səhər saatlarında isə yarımadanın bəzi yerində ara 1-28-30 m/s dək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. 17-si axşam və 18-ində 0 dərəcə yaxın olacaq. Bölgələrdə də 17-sində hava şəraiti ara bir yağıntı olacaq, bəzi yerlərdə sulu qar yağacaq. Əsasən dağlıq və dağətəyi rayonlarda yağıntının intensiv və güclü olacağı ehtimalı olunur. Güclü qərb küləsi əsəcək. Yağan yağıntılar əlaqədar olaraq dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı olunur. Adətən belə proqnozlar veriləndə Abşeron yarımadasının sakinləri çoğun gözləyirlər, güclü qar gözləyirlər, amma nəticə heç də o gözlənilən kimi olmur. Ona görə də o qarla bağlı çox da belə dərin xəyallar qurmaq lazım deyil məncə. Yaşayarıq, görərik. Bu arada yeni bir xəbər var. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Xarici İşlər Nazirliyinin 10 noyabr 2020-ci il tarixli 3 tərəfli bəyanatın 9-cu bəndi ilə bağlı şərhə münasibət bildirib. APA-nın xəbərinə görə Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva qeyd edib ki, Ermənistan Xarici İşlər Nazirliyi 10 noyabr 2020-ci il tarixli 3 tərəfli bəyanatın bəndlərini şərh eləməklə məşğul olmaqdansa, səylərini bu bəyanatın icrası ilə bağlı konkret adımların atılmasına yönəltməsi daha faydalı olar. Hazırda sözdə boş bəyanatların verilməsi deyil, əməldə dövlətlərimizə və ümumilikdə bölgəyə sülh, əminamanlıq, inkişaf və tərəqqinin gətirilməsi vaxtıdır, deyə Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. İş vaxtı davam edir. Ölkə ərazisində mərhələli formada vaksinləşmə prosesi də gedir. Artıq sabahdan etibarən yaşı 50-dən çox olan şəxslərin peyvəndlənməsinə start veriləcək. Daha ətraflı məlumatı bizə əməkdaşımız Faiq Kərimoğlu çatdıracaq. O, hazırda canlı bağlantıda bizi gözləyir. Faiq, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Cəlalə. Faiq, hansı ərazidəsən, hansı tibb müəssisəsindəsən və vaksinlərlə bağlı mövcud vəziyyət nədən ibarətdir? Şükürlər olsun ki, Azərbaycanda vaksinasiya başlayandan bəri heç kimin halı pisləşməyib, yəni peyvənddən sonra heç kimin halı pisləşməyib, dünyasını dəyişən yoxdur. Hər şey plan üzrə qaydasında gedir biz bildiyimizə görə. Hazırda 2 saylı şəhər poliklinikasındayam. Bildiyimiz kimi, yanvar ayının 18-dən vaksinasiya prosesi başlayıb Azərbaycanda, fevralın 8-dən isə prosesin ikinci mərhələsi başlayıb və hazırda da proses davam edir. Və bizim olduğumuz 2 saylı şəhər poliklinikasında da hazırda vaksinasiya prosesi davam edir və 65 yaşdan yuxarı şəxslər peyvəndlənirlər. Sabahdan isə Azərbaycanda 50 yaşdan yuxarı şəxslər və bir xroniki xəstəliyi olanlar vaksinasiyaya cəlb olunacaqlar. Onlar da şəhər poliklinikalarında peyvəndlənə biləcəklər. Qeyd edeyim ki, vaksinasiya prosesində həmin şəxslərin işini asanlaşdırmaq üçün randevu.its.gov.az saytı fəaliyyətə başlayıb və həmin sayt da öz fəaliyyətini davam etdirir. Bir də qeyd edeyim ki, həmin sayt vasitəsilə insanlar, yəni 50 yaşdan yuxarı şəxslər də vaksinasiya oluna biləcəklər. Yəni həmin şəxslər də qeydiyyatdan keçib vaksinasiyaya peyvəndənə biləcəklər. Və bugün həm də birinci dozanı qəbul edən vətəndaşların ikinci dozanı qəbul etdiyi gündür. Bu məsafə bilirsiniz 28 gün arasında dəyişir. Yəni birinci doza ilə ikinci doza arasında müddət 28 gündür və yanvarın 18-də peyvəndənən şəxslər artıq bugün ikinci dozanı qəbul edirlər. Ümumiyyətlə, hazırda vaksinasiya prosesinin gedişi haqqında, xüsusən də bu ikinci dozanı aldı mı, görəsən, birinci dozanı alan vətəndaşlar, bu barədə bizə 2 saylı şəhər poliklinikasının şöbə müdiri Solmaz xanım məlumat verəcək. Solmaz xanım, hər vaxtınız xeyir olsun, xoş gördük. İstəyərdim ki, bu ikinci doza məsələsinə toxunaq. Bax, yanvarın 18-də peyvəndlədiyimiz insanlar özləri könüllü şəkildə müraciət eləyib, yenidən peyvəndləmə üçün sizə müraciət etdilərmi? Bəli, bu tibb işçilərin revaksinasiyasıdır. Yəni, ayın 18-dən bəri o. Deməli, vaksinasiya olunmuş tibb işçiləri dünən və bugünləri revaksinasiyaya başlamışdılar. İndiyə nə qədər poliklinikada 20-dən çox tibb işçiləri revaksinasiyadan keçmişdir. Bununla bərabər 60 yaşından yuxarı əhalinin də revaksinasiyası keçirilir.
Yanvarın 18-də nə vaxt neçə nəfər vaksin olunmuşdu daha doğrusu və indi neçə nəfər vaksin? İlk gün olduğuna görə 4-5 nəfər bizdə olunmuşdu. Amma dünənlər bunlar hamısı keçmişdilər. 1018 nəfər olmalıdır. Bunlardan 12-si ürəcə revaksinasiya olundular. Solmaz xanım, əgər bu 28 gündən daha uzun bir məsafə olarsa, məsələn birinci doza ilə ikinci doza arasında məsələn 30-35 gün məsafə olarsa, bu effektivliyinə necə təsir göstərəcək vaksin? Mənə elə gəlir ki, bu effektivliyini biraz azaldacaq. Ona görə də mən çox xahiş edərdim ki, biz onlara yaddaş kitabçası vermişik ki, onları bir dəvət edirik ki, onlar bunu günü 28 gündən çox oyana qalmasınlar. Yəni 28 gündən 1-2 gün qabaq da gələ bilərlər. Amma 1-2 gün sonra da gəlsələr heç nə olmaz. Amma ki çalışmaq lazımdır ki, yəni vaxtında gəlsinlər. randevu.its.gov.az saytı vasitəsilə müraciətlər olunurmu? Ümumiyyətlə bu müraciətləri evdən edə bilməyən insanlar üçün hansı işlər görülür? Əlbəttə, çoxu randevudan istifadə edirlər, amma ki, elə yaşlı əhalimiz var ki, onlar randevudan istifadə edə bilmədiyi hallarda poliklinikaya gəlirlər, bizim öz işçilərimiz onlara randevu, onları qəbul edirlər. Məlumatlarınız üçün təşəkkür edirəm sizə, çox sağ olun Solmaz xanım. Rəhman və Cəlalə, ümid edirəm ki, həkim bizim suallarımızı ətraflı cavablandıra bildi və sözü sizə ötürürəm. Çox sağ ol Faiq, minnətdarıq. Sənə uğurlar arzuluyuruq işlərində. Azərbaycanda vurguladıq ki, heç bir problem yoxdur vaksin olmuş insanlarla bağlı. Mən bugün bir xəbər oxudum. Yunanistanda vaksin vurulandan 10 dəqiqə sonra bir insan dünyasını dəyişib, amma onun üzərində də bir araşdırma aparılıb. Sən demə, bu şəxsin dünyasını dəyişməsi heç bir halda vaksinlə əlaqələndirilmir. Təsadüfdür. Ürək tutmasından dünyasını dəyişib. Yəni, müəyyən ekspertizalar aparılıb. Nəticədə rəy o cür olub ki, bu adam ürək tutmasından vaksinin heç bir təsiri olmadan dünyasını dəyişib. Yəni, belə təsadüflərə istənilən halda rast gəlmək mümkündür dünyanın müxtəlif ölkələrində. Pandemiya davam eləyir, peyvəndlənmə də davam eləyir. Ümumiyyətlə, 2020-ci il həm dünya tarixində, həm Azərbaycan tarixində pandemiya kimi yadda qaldı. Təəssüf ki, hələ də davam eləyir. Bir çox sahələr zərər gördü, özəlliklə də sahibkarlara xeyli miqdarda ziyan dəydi. Vergi orqanlarının da üstünə böyük yük düşdü. Bugün həm pandemiya dövründə, ümumiyyətlə 2020-ci ildə, Azərbaycanda vergi sistemində baş verən dəyişikliklər, bu orqanların üstünə düşən yükü nə dərəcədə çəkə bildilər, ondan danışacağıq qonağımız var. Xoş gəlmişsiniz studiyamıza. Qeyd edək ki, studiyamızın qonağı Dövlət Vergi Xidmətinin İdarə Rəisi Əvəz Quliyevdir. Əvəz bəy, bir daha canlı yayımda xoş gördük sizi. Çox çətin bir il oldu 2020-ci il. Karantin, müəyyən məhdudiyyətlər, müəyyən iş yerləri var idi ki, orada icazələr tətbiq olundu. Burada müxtəlif istiqamətlərə vergi xidmətlərinin də nəzarəti var idi. Gəlin, ümumiləşdirək, bir qısa cavab xahiş edəcəm sizdən. Dövlət vergi xidməti üçün 2020-ci il nə ilə yadda qaldı? Təşəkkür edirəm. Əslində bilirsiniz, 2020-ci il doğrudan da pandemiya dövründə həm biznes subyektləri üçün nə qədər çətin olsa da, çünki iqtisadi aktivlik əhəmiyyətli dərəcədə aşağı düşmüşdü və subyektlər öz öyrəşdikləri iqtisadi mühitdən kənarlaşaraq daha çox belə deyək, onlayn ticarət üzərindən, onlayn sifarişlər üzərindən çalışmağa başlamışlar. Nəticədə dövriyyələr əhəmiyyətli şəkildə azalmışdı, gəlirlik səviyyəsi azalmışdı və bunun fonunda sözsüz ki, dövlətin qarşısında duran vəzifələr də bölmüşdü. Eyni zamanda dövlət vergi orqanlarının üzərinə düşən vəzifələr də əhəmiyyətli dərəcədə artmışdı. Əsas etibarilə pandemiyadan bir o qədər də həmin sahibkarlıq subyektlərinin zərər çəkməsinə baxmayaraq, birinci onu vurğulayım ki, qeyri-neft sektoru üzrə dövlət vergi orqanlarının qarşısında qoyulmuş proqnoz tapşırığı keçən il tam həcmdə icra olundu, hətta 10% artıqlamasından icra olunmuşdur. Bunun da öz səbəbləri var idi. Belə ki, 19-cu illər və 20-ci illər ərzində hazırlanan vergi islahatları paketində həm sahibkarlıq subyektlərinə münasibətdə əhəmiyyətli vergi azad olmaları stimullar nəzərdə tuturdu. Eyni zamanda investisiya mühitini formalaşdırmaq üçün, sahibkarların hüquqlarını qorumaq üçün də bir xeyli dəyişikliklər olmuşdur. Buna misal gətirsək, biz elə həmin dövrdə hələ ki pandemiyaya qədər olan dövr ərzində artıq mikro sahibkarlıq subyektlərinə münasibətdə onların gəlirlərinin biz 75%-ni vergidən azad etmişdik. Eyni zamanda onların əsas vəsaitləri üzrə sürətli amortizasiya modeli tətbiq edilirdi.
yani diğer kategoriya sahibkar subyektlerinden farklı olarak mikro sahibkarlar balanslarında olan əsas vəsaitə yüksəldi cəmsal tətbiq edirlər, o cümlədən də kiçik sahibkarlıq subyektləri. Üstəlik mikro sahibkarlıq subyektlərinin əmlak vergisindən azad olunması, bütün ölkə üzrə qeyri-neft sektorunda və qeyri-dövlət sektorunda çalışan işçilərin əmək haqlarının 8000 manata qədər olan hissəsinin 0% dərəcə ilə vergiyə cəlb olunması nəticədə əmək bazarının reqallaşmasına gətirib çıxarmışdır. Əmək haqları real bazar dəyərinə uyğun olaraq göstərilmişdir və əmək müqavilələrinin rəsmiləşdirilməsi hallarının artmasına dolayısıyla kölgə miqyasının azalmasına gətirib çıxarmışdır. Bütün bu ötən dövr ərzində görülən islahatların nəticəsində pandemiya dövründə nə qədər də çətin olsa, bu hallarda həmin dövrün nisbətən yumşaq keçirilməsinə şərait yarandı. Və üstəlik 2020-ci il ərzində pandemiyanın yaratmış olduğu şəraiti əsas götürərək müvəqqəti bir vergi rejimi tətbiq edildi. Hansı ki, bu ötən il ərzində qüvvədə oldu, bir il ərzində müvəqqəti vergi rejimi öz-özlüyündə vergi ödəyicilər və sahibkarlar üçün hər tərəfli həm vergi tətillərini nəzərdə tuturdu, bura daxil idi. Təqdim edilməli olan hesabatların müddətinin uzadılması, verginin ödənilmə müddətinin uzadılması, 1 aprel tarixinə qədər hesablanmış mövcud olan vergi borclarına faizlərin hesablamalarının dayandırılması və eyni zamanda zərər çəkən subyektlər üzrə kateqoriyasından asılı olmayaraq 75% gəlirləri vergidən azad olundu. Həmçinin də torpaq və əmlak vergilərindən azad olmalar tətbiq edildi. Dolayısıyla bu işlərin həyata keçirilməsində sözsüz ki, dövlət vergi orqanları da bu işi tam uğurla icra etdi, müəyyən nüanslar da yarandı, sahibkarlıq subyektləri ilə də xeyli görüşlər keçirdi, onların məlumatlandırılması aparıldı və nəticədə dövlət və biznes qarşılıqlı əməkdaşlığı çərçivəsində, belə deyək, çalışıldığı qədər bu proses biraz yumşaldıldı və nəticə itibarilə dövlətin qarşısına qoyulduğu həm vergi daxil olmasının tempinin, sistematikliyinin saxlanılması hədəfinə nail olundu. Eyni zamanda biznesə olan dəstək həm birbaşa maliyyə yardımlarının aparılması ilə, həm də vergi güzəşli paketlərinin təqdim edilməsi ilə reallaşdırılmış oldu. Əvəz bəy, sadaladığınız yumşaldılma prosesindən ziyadə həm də az öncə özünüzün vurguladığınız maliyyə dəstəyi göstərildi. Bu ildə yenə də həmin maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulurmu? Pandemiya şəraitində bilirsiniz ki, iki cür biz sahibkarlara maliyyə dəstəyi təqdim etdik. Sözsüz ki, burada dövlət vergi orqanları vasitəçi rolunda çıxış elədi. Yəni, bununla bağlı müvafiq sərəncamlar, ölkə başçısının tapşırıqları olmuşdu və bundan irəli gələrək müəyyən bir büdcə nəzərdə tutulmuşdu. Həm işçilərin əmək haqqı fondlarına dəstək oldu. Bu sahədə təxminən 25 min vergi ödəyicisinin 243 min nəfər işçisinə dövlət tərəfindən 246 milyon manat əmək haqqı dəstək fondu köçürüldü və həmin dəstək fondunun məbləğin içərisinə eyni zamanda işə götürənlər tərəfindən ödənilməli olan sosial sığorta haqları da nəzərə alınmışdı ki, bu hal həm işə götürənlərə, həm də işçilərə münasibətdə dəstək idi. İkinci bir kateqoriya maddi yardım forması isə fərdi mikro sahibkarlıq subyektlərinə, yəni bu fiziki şəxs kimi fəaliyyət göstərən sahibkarlara aid idi və onların da 2019-cu il ərzində dövlət büdcəsinə ödədikləri vergi məbləğləri əsas götürülməklə 2020-ci ildə 107 min vergi ödəyicisinə 112 milyon manat fərdi bir dəfəlik ödəmə həyata keçirildi. Hazırki dövrdə bu dəstəyin davam edib-etməyəcəyi ilə bağlı isə belə demək olarsa, pandemiyanın gedişi, xüsusi karantin rejiminin sərtləşdirilməsindən asılı olaraq məsələyə baxıla bilər, amma hazırki dövrdə bununla bağlı konkret bir qərar yoxdur. Deməli, pandemiya dövründə dövlət sahibkarlara güzəşli vergi paketi təqdim etdi. Mənə maraqlı olur ki, sizdə bir araşdırma oldumu, hansı formada qiymətləndirmə apardınızmı ki, təqdim edilən vergi güzəşlərindən sahibkarlar qazana bildimi? Yəni, bu sahibkarlara ümumiyyətlə nəsə verdi, yoxsa yox? Baxın, istənilən vergi güzəşti və azad olması müəyyən mənada büdcə etkiləri ilə nəticələnsə də, eyni zamanda sahibkarlıq subyektinin dayanıqlığının təmin edilməsinə yönəlmiş bir addımdır. Bu dəqiqə həmin vaxtı biz artıq vergi güzəşləri paketini hazırlayarkən proqnozlaşdırıldığımız o güzəş paketi, yəni büdcə etkiləri təxminən 115 milyon manat civarında idi. Lakin bunun bugünkü vəziyyətə, bugünkü tarixə dəqiq qiymətləndirilməsi mümkün deyil. Çünki
Bilirsiniz ki, il bitib və vergi ödəyiciləri tərəfindən ilin nəticələrinə görə hesabatlar hər il mart ayının 31-dən gec olunaraq təqdim olunur. Hələ ki, fevral ayı olduğunu nəzərə alaraq və hesabatların əhəmiyyətli hissəsinin vergi orqanlarına təqdim edilmədiyində nəzərə alsaq, hazır ki, dövrdə dəqiq qiymətləndirmənin aparılması mümkün olmayıb. Bu, artıq hesabat dövrü bitdikdən sonra həmin prosesin və vergi güzəşt ümumilikdə paketinin vergi ödəyicilərin sərəncamında hansı miqdarda vəsaitin qalması ilə bağlı dəqiq bir açıqlama vermək olar. Bəs sahibkarlardan şifahi olaraq gələn geri dönüşlər nədən ibarətdir və ya nə deməyə əsas verir? Düzdür, bu rəsmi hesab edilə bilməz, amma ayrı-ayrı sahibkarların fikirləri də maraqlıdır. Sözsüz ki, bu prosesin idarə olunmasında biz həm sahibkar asosiasiyaları olsun, eyni zamanda sahibkar birlikləri olsun, mütəmadi olaraq onlarla çalışdıq. Onlardan bizə də təkliflər daxil olur, müxtəlif cür fikirlərini də bölüşürlər. Əsas etibarilə belə deyim ki, tətbiq olunan güzəşlər paketi qənaət edici xarakter daşıdı və həmin bu prosesdə müəyyən olunan, belə deyək ki, müəyyən vergi ödəyiciləri ola bilərdi ki, onların uçot məlumatlarına əsasən ola bilsin ki, onlara güzəş düşmürdü, amma faktiki uçot məlumatlarından bu zaman dürüstləşmələr həyata keçirildi və demək olar ki, həmin aparılan o verilən vergi orqanlarına şikayətlərə də vaxtında və obyektiv sürətdə baxıldı. Vergi orqanları tərəfindən yaradılan bu şərait, yumşaldılmalar, şəffaf rejimə keçmək üçün bir növ stimullaşdırıcı tədbirlər bütün sahibkarların ürəyincədir, heç şübhəsiz. Amma indi onları həm də belə bir sual maraqlandırır ki, pandemiya bitəndən sonra bütün bunlar ortadan qaldırılacaq, yenə də əvvəlki şəraitə qayıdacaq, yoxsa davam eləyəcək? Çox gözəl bir nüansa toxundunuz. Əslində, bununla bağlı bilirsiniz ki, ötən həftədə ölkə başçısının sərəncamı ilə 2030 Azərbaycan milli prioritetlərinin istiqamətləri təsdiq olundu və həmin sərəncama uyğun olaraq da eyni zamanda Nazirlər Kabinetinə tapşırıq verildi ki, 2021-ci və 25-ci illər üçün sosial-iqtisadi inkişaf strategiyasının konsepsiyası hazırlansın, daha doğrusu strategiya hazırlansın. Və bu strategiyanın tərkib hissəsi olaraq da birinci növbədə müəyyən olunan prioritetlərdən biri də iqtisadi dayanıqlı və rəqabət qabiliyyətli iqtisadiyyatın yaradılmasıdır. Buradan açıq şəkildə sahibkarlara bəyan edə bilərik ki, növbəti illərdə orta müddətli dövr üçün nəzərdə tutulacaq dövlətin vergi siyasətinin əsas hədəflərindən biri də məhz investisiya yönümlü olmağıdır. İnvestisiya yönümlü olmaq dedikdə biz nəyi nəzərdə tuturuq? Həm investisiya yerli müəssisələrin ölkədə öz sərəncamlarında qalan vəsaitlər hesabına mövcud investisiyalarını genişləndirməyə təşviq etmək, yeni müəssisələrin yaradılmasının nail olunmaq və bununla da belə deyə, vergi dərəcələrini daha çox artırmaq yönündə yox. Biz əsas məqsədimiz ondan ibarətdir ki, vergi tutma obyektlərini, yəni yeni vergi ödəyicilərinin, yeni sahibkarların yaradılması ilə büdcə daxil olmalarının sistematikliyini təmin etməkdir. Eyni zamanda xarici investorların ölkəyə investisiyanı cəlb etmək üçün əlverişli vergi mühitinin yaradılması, daxili bazarın qorunması və bununla da yerli sahibkarların stimullaşdırılması, idxal olunan məhsulların yerli istehsal məhsulları ilə əvəz edilməsinin təşviq edilməsi ilə bağlı mexanizmlərin hazırlanması hazırki dövrdə əsas hədəflərimiz arasındadır. Burada eyni zamanda qeyd etmək lazımdır mütləq qayda ki, rəqabət mühitinin yaradılması, yəni vergi yolu ilə rəqabət mühitinin formalaşdırılması həm ölkə daxilində olan sahibkarları qorumaqla yanaşı, eyni zamanda haqsız rəqabətdən istifadə edərək vergi uçotuna alınmadan sahibkarlı fəaliyyətlə məşğul olan olaraq digər sahibkarların və normal qaydada çalışan, vergi uçotuna alınmış və vergilərini vaxtında ödəyən sahibkarların hüquqlarını pozan qanunsuz sahibkarlı subyektlərin sıradan çıxarılmasıdır. Yəni, bunu dolayısıyla biz rəqabət mühitini yaratmaqla, vergi yolla təşviq etməklə qanuna əməl edən vergi ödəyicisi əməl etməyən vergi ödəyicilər arasında bir fərq qoymuş olacaq. Nəticədə dövlətin bu istiqamətdə apardığı iqtisadi siyasətində əsas hədəfləri bu konsepsiyanın tərkibi olaraq müəyyən olunacaq. Əvəz bəy, son sualımı ünvanlamaq istəyirəm. İqtisadiyyat naziri Mikayıl Cabbarov da qeyd etdi ki, elə davranmalıyıq ki, elə strategiya tətbiq etməliyik ki, orta və kiçik sahibkarlığında əli qolu açılsın, necə deyərlər. Bunu vergi ilə bağlı istiqamətləndirsək, vergi istiqamətində danışsaq, hansı islahatlar aparılmalıdır, nələr tətbiq edilməlidir ki, kiçik və orta sahibkarlıq daha çox inkişaf etsin, nazirin təbirincə desək, və onlar vergini daha həvəslə ödəsinlər.
Çox düzgün vurğuladınız. Burada məqsəd ondan ibarətdir ki, əsas məqsəd mikro sahibkarlıq subyektlərinin kiçik və orta sahibkarlıq subyektinə keçidini təşviq etmək vacib elementlərdən biridir. Bununla yanaşı hazırki dövrdə mikro sahibkarlar üçün, belə deyim, əhəmiyyətli vergi güzəşləri var və onlar üçün vergini ödəmək bir o qədər də çətinlik yaratmır. Söhbət burada daha çox mikro sahibkar subyektlərinin vergi hesabatları ilə işləmək, vergi orqanları ilə yazışmalar aparmaq, hesabatları təqdim etməklə bağlı vərdişlərinin müəyyən mənada aşağı səviyyəsindən olmasından ibarətdir. Və bununla da bağlı biz maksimum göstərdiyimiz xidmətləri elektronlaşmasına həyata keçiririk, rəqəmsal həllər tətbiq edirik ki, mikro sahibkarlıq subyektləri üçün də vergi orqanları ilə inzibatçılıq olaraq işləmək, çalışmaq rahat olsun. Hazır ki, şəraitdə biz çox da deyə bilmərik ki, mikro sahibkarlıq subyektləri vergi ödəməkdən yayınmağa meyillidir. Əksinə, dövlət tərəfindən onlara əhəmiyyətli vergi güzəşləri verilib deyə həmin vergi ödəmək onlar üçün o qədər də yük yaratmır. Çünki biz elə 2019-cu ildə ölkə üzrə sadələşmiş verginin dərəcəsini 4%-dən 2% endirdik və həmin şəxslərin gəlirlərinin 75% hissəsini vergidən azad etdik. Bu mənada daha çox biz mikro sahibkarlıq subyektlərinin vergi inzibatçılığının sadələşdirilməsinə yönəlmiş addımlar atırıq. Biz sizə bu yolda uğurlar arzulayırıq. Təşəkkür edirik. Yorulmayasınız. Tamaşaçıların diqqətinə çatdırım ki, studiyamızın qonağı Dövlət Vergi Xidmətinin İdarə Rəisi Əvəz Quliyev idi. Sahibkarların vergi ödəməsindən, ümumiyyətlə Azərbaycanın vergi sistemindən danışmağa çalışdıq. Davam edirik. Son vaxtlar valideynlər övladlarına peyvənd vurdurmağa nədənsə ehtiyat edirlər. Bunu poliklinikalara müraciət edənlərin sayının azalmasında da görə bilirik. Bəs görəsən, bu tərəddüdə səbəb nədir? Süjetdən biləcəyik. İstəmirik. Yəni, müstəqil seçimdir. Səhv eləmirəmsə, ona görə aparmırıq. Nəvələrimizə hər ay peyvənd vurdururuq. Bu peyvəndin insan üçün əhəmiyyəti var. Uşaqlarım, yəni mənim çiçəkli, qızılcalı, belə bir şeyləri ağır keçirtməyiblər vurdurduğum peyvəndlərə görə. Koronavirus infeksiyası ilə bağlı poliklinikalara müraciət edən valideynlərin sayı azalıb. Səbəb isə valideynlərin övladlarının virusa yolxacağından ehtiyat etməsidir. Həkimlər isə deyir ki, uşaqlar kiçik yaşlarından təhlükəli xəstəliklərə daha çox məruz qaldıqlarından onları bu xəstəliklərdən qorumaq üçün peyvəndin erkən yaşlarda aparılması vacibdir. Erkən aparılan peyvəndlər uşaqları müxtəlif xəstəliklərdən qorumaqla yanaşı, onların immun sistemini də gücləndirməyə kömək edir. Uşaqlara həmin xəstəliklərin mikrobları ya virusları zəiflədilmiş, cansız və yaxud da az miqdarda canlı şəkildə yer edilir və orqanizmdə o xəstəliyə qarşı immun cisimciklər əmələ gəlir. Bu immunitet nəticəsində bu immun cisimciklər uşağı gələcəkdə həmin xəstəliklərdən qoruyur. Uşaqlar ya bu xəstəliyə demək olar ki, tutulmur, ya da tutularsa bu xəstəliyi yüngül keçirdir, fəsadlaşma vermir. Arzu Quliyeva deyir ki, peyvəndin gecikməsi uşaqların göy öskürək, su çiçəyi kimi xəstəliklərə tez yoluxmasına səbəb ola bilir. Peyvəndlər uşaq dünyaya gəldiyi gündən bir yaşa qədər vurulmalıdır. Pneumokok peyvəndi indiki COVID-19 pandemiyası dövründə daha aktualdır. Çünki pneumokoklar pneumoniyanın demək olar ki, əksər faizini pneumoniya törəcisi hesab olunur. Uşaqlar arasında pneumoniya törəcisi pneumokoklardır. Demək olar ki, 70-80% hallarda pneumokok törəcisi olurlar. Və bildiyimiz COVID-19-da yuxarı tənəfüs yolları, aşağı tənəfüs yolları daha çox zədələndiyindən pneumoniya halları daha çox olur və burada ikinci infeksiyanın qoşulmasının qarşısını almaq üçün pneumokok peyvəndinin vurulması daha vacibdir. Pediatr peyvəndlərin əks təsirindən də danışdı. Bildirdi ki, bəzən uşaqları xəstəliklərdən qoruyan peyvəndlər özünün əks təsirini də göstərir. Peyvənddən sonra uşaqlarda temperatur yüksəlir, halsızlıq olur. Amma bu simptomlar müvəqqəti xarakter daşıyır. Nadir hallarda rast gəlinən kənar təsirlər əndişəyə səbəb olsa da, peyvəndlər uşaqları ölümcül xəstəliklərə yaxalanmaqdan qoruyur. Sağlam olmaq üçün təmiz hava qəbul etmək lazımdır. Təmiz hava qəbul etmək üçün yaşıllığı qorumalıyıq, ağaclarımızı qorumalıyıq. Amma təəssüflər olsun ki, bu istiqamətdə də müəyyən boşluqlar var. Zaman-zaman bu cür xəbərlərə mətbuatda rast gəlirik ki, qanunsuz ağac kəsimi ilə məşğul olan iş adamı cərmələndi, saxlanıldı və s. və ilaxır. Mövzunu istəyirik, davam etdirək. Studiyamızın qonağı Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadədir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, Hikmət müəllim. Çox maraqlı bir sualdan başlamaq istəyirəm. Hər dəfə eşidirik ki, qanunsuz ağac kəsimi, bu istiqamətdə ifadəni çox dinləmişik, eşitmişik. Ümumiyyətlə, qanuni ağac kəsimi
deyilən bir hal var mı? Var, tamamilə doğru buyurursunuz. Onu başqa cür ifadə etsək, qanuni olaraq mövcud qanunvericiliyi çərçivəsində odun tədarikindən söhbət gedir. Çünki məlumdur ki, Azərbaycan artıq demək olar ki, bütün regionları qazlaşmaya məruz qalmış, qazlaşdırılmış bir ölkədir. Hətta bu istiqamətdə bir sıra Avropa ölkələrini də biz qabaqcıl Avropa ölkələrini də üstələmişik. Demək olar ki, ölkənin regionlarının 96%-ə qədəri qazlaşdırılıb. Amma çox az da olsa qazlaşdırılmayan ucqar regionlarımız var, sərhəd məntəqələri var, sərhəd zastavaları, hansı ki ucqar nöqtələrdə vətənin keşiyin çəkirlər o idarələr. Ucqar regionlarda yaşayan təhsil müəssisələri var ki, bunlar odunla hələ qış mövsümündə qızdırırlar öz müəssisələrini və onlar üçün əlbəttə ki, qanunvericiliklə icazə verilmiş qaydada yay aylarından başlayaraq artıq müvafiq sahələr müəyyən edilir. O ağaclar meşə ərazilərindəki bioloji ömrü bitib, artıq onların belə deyək də qalması digər əksinə ağaclara maneçilik törədə bilər. Onlar kəsilir, tədarük edilir və müvafiq idarələrə mövcud qanunvericilik çərçivəsində limitlərlə onlara satılır. Və eyni zamanda, məsələn, mən sizə bir son təcrübəni deyə bilərəm ki, hamımız bilirik ki, bir neçə ay əvvəl vətən müharibəsi başladı və həmin dövrdə də bizim əskərlərimizin qızdırılması, onların istiliyinin təchizatı bilavasitə odunla həyata keçirildi ki, mövcud məsələn icazə verilmiş hədə 64 min kub metr idi, artıq tədarük edilmişdi. Bundan əlavə 1900 kub metr həcmində də odun tədarük edildi və onlar təchiz edildi. Ən çox hansı ərazilərdə qanunsuz ağac kəsilməsi prosesinə rast gəlinir? Misal üçün, mən xatırlayıram, 2020-ci ilin sonlarında Oğuz rayonunun meşələrindən mətbuatda buna aid xəbərlər var idi. Xüsusi bir qrup var idi ki, onlar ağacları kəsirdilər, odun formasında satırdılar, sonra yaxalandılar. Bəli, çox təəssüflə qeyd etməliyik ki, bəzi regionlarımız dırnaq arası desək, bu işlərdə daha öncüldülər. Xüsusi olaraq qeyd edə bilərik Qəbələ Oğuz regionunu, sonra Lerik Lənkəran regionunda bu hadisələr 2020-ci ildə daha çox qeyd alınmışdı. Əvvəla ondan başlaya bilərik ki, hər şey əlbəttə ki, nisbidir. Biz nisbi olaraq baxanda, müqayisə edəndə əvvəlki illərin ağac qırıntısı, meşələrin qırılması ilə bağlı çox böyük fərqi görür. Yəni, mən sizə sırf statistik qeydə alınmış məlumatları desəm, 2017-ci ildə Azərbaycanda 55 min kub metr həcmində qanunsuz qırıntı həyata keçirilmişdi. Lakin 2020-ci ilin nəticələri heç 10 min həddinə yaxındır. Yəni, bu o deməkdir ki, 4 il ərzində 5 dəfədən artıq ağac qırılması azalıb Azərbaycanda. Bu, əlbəttə ki, ictimaiyyətin, birinci növbədə də kütləvi informasiya vasitələrinin, sağlam aktiv vətəndaşların, vətəndaşlıq mövqeyindən çıxış edən şəxslərin əlbəttə ki, böyük xidmətidir. Onların verdiyi məlumatlar əsasında biz o işlərin üzərinə gedirik, onların qarşısını alırıq, əlbəttə ki, o cəza özü də tərbiyəvi xarakter daşıyır. Amma buna baxmayaraq, əlbəttə ki, bu hal mövcuddur. Dediyiniz kimi, Oğuz Qəbələ regionunda biz çox təəssüf ki, bu hallarla rastlaşırıq. Mən bir neçə gün qabaq hətta baş prokurorluq məlumat yaydı Oğuz rayonunda olan hadisə ilə bağlı. Biz əlbəttə ki, bu halları aşkarlayırıq və göndəririk prokurorluq orqanlarına, digər hüquq mühafizə orqanlarına və çox minnətdarıq ki, onlar tərəfindən də vaxtında lazımi tədbirlər görür. Hikmət bəy, Bakıya biraz hündürdən baxanda görürük ki, yaşıllıq 15-20 il əvvəlki kimi deyil. Bakı yaşıllıq baxımından biraz bozarıb. Əlimizdə olub qalanı saxlamaq üçün, yaşıllığı qorumaq üçün hansı tədbirlər görülür? Ümumiyyətlə, mən bilən tikinti şirkətlərinin də burada azdan çoxdan günahı var. Düzdür, detallı olaraq siz bilərsiniz, amma mən öz müşahidələrimi deyirəm sizə. Tamamilə düz deyirsiniz. Əlbəttə ki, ümumi yenə də nisbi götürsək, Bakı şəhərinin yaşıllığının qırılması bizim regionlarda olan qırıntı ilə müqayisədə çox azdır. Çünki Bakıda o qədər də böyük yaşıllıq yoxdur. Ümumiyyətlə, qeyd etməliyik ki, Azərbaycan qonşu ölkələrlə müqayisədə meşəli ərazi az olan ölkədir. Təqribən ölkənin 12%-i. Halbuki digər
bizə qonşu olan ölkələrdə, Avropa ölkələrində bu hədd 30-40 hətta 60%-i üstələyən nisbətdə olan ölkələrdə var. Ona görə də Bakı şəhərində xüsusilə və nəzərə alsaq ki, Bakı Abşeron yarımadasında yerləşir. Buranın torpağının münbitliyi də aşağı səviyyədədir. Gil örtüyü daha çoxdur. Burada hər bir ağac qiymətlidir. Və təəssüf ki, bəli, bu hallar qeydə alınır. Tamamilə doğru qeyd edirsiniz ki, tikinti şirkətləri bu işlərdə öndə gedirlər, öndə gedirlər. Sadə vətəndaş bəzən qanunvericiliyi bilmədən hansısa bir ağacı kəsir və yaxud budayır və bu halda əlbəttə ona da qarşı hansısa cəza tədbirləri görülür. Amma bu fərdi xarakterlidir və çox az miqyaslı olur. Amma tikinti şirkətləri çox təəssüf ki, bununla biz mütəmadi rastlaşırıq. Bir daha son hadisəni deyə bilərəm ki, keçən həftə bununla da bağlı baş prokurorluq məlumat yaydı. Əhmədli qəsəbəsində 31.500 manat həcmində təbiətə dəymiş ziyan orada aşkar olunmuşdu. 15 ədəd çox illik şam ağacı şirkət, tikinti şirkət tərəfindən kəsilmişdi. Həmin o ərazi alınıb. Ümumiyyətlə, çox maraqlı və təəssüf edicidir ki, tikinti şirkətləri böyük miqdarda, hətta deyə bilərik, milyonlarla vəsait xərcləyirlər. Yer alırlar, sonra o yerdə uzun müddətli tikinti aparırlar, çox mərtəbəli binalar tikirlər. Təbii ki, buna çox böyük miqdarda sərmayə sərf edilir. Lakin çox az miqdarda dövlətə uyğun vəsaitin ödənilməsi, yaşıllıqların köçürülməsi, hətta bir sıralarda orada olan maneçilik törədən, əgər qanunvericilik imkan verirsə, yaşıllıq köçürülə bilər digər sahəyə və orada həmin ağaclar yenə də bioloji ömrünü davam etdirə bilər. Həmin o əziyyətə qatlaşmamaq üçün daha üstünlük verirlər gecə vaxtı, heç kimin görmədiyi vaxtı o ağacları kəsmək və onun yerində hansısa binanı inşa etmək. Çox təəssüf ki, onun da nəticəsi çox acı olur, çox ciddi həm maliyyə sanksiyaları ilə üzləşirlər və həm də bu qeyd etmək lazımdır ki, artıq cinayət tərkibi yaradır və onlar üçün arzu olunmaz nəticələrə gətirir. Hikmət bəy, az öncə vurguladınız ki, son illərdə ağac kəsmə halları xeyli miqdarda azalır. Bəli. Təbii ki, burada sizin də qeyd elədiyiniz kimi mətbuatın da rolu var, ictimai qınaq da. Vətəndaş cəmiyyətinin, bəli, çox böyük üstünlük təşkil edir. Amma hər halda cərimələr daha qorxunç görünür bu işlə məşğul olan şəxslərdən ötürü. Biraz da cərimələrdən danışaq. Əgər bəllidirsə, bilirsiniz mi, burada cərimədən çox təbiətə dəymiş ziyanın məbləği. Əgər, yəni cərimələr vahid olaraq inzibati xətalar məcəlləsi ilə tutaq müəyyən edilib, burada başlayır 2500 manatdan 3500 manat, vəzifəli şəxs kimi cərimə oluna bilər, əgər hansısa şirkət tutaq 10.000 manata qədər və bununla bitir. Amma artıq onun vurduğu ziyanın miqdarı 1000 manatı aşarsa, yəni ağacın sayından, onun cinsindən, diametrindən asılı olaraq, artıq 1000 manat həddi aşarsa, ola bilər hətta bəzi hallarda biz rastlaşırıq ki, bir ağac kəsilib, bir ağac artıq cinayət tərkibi yaradır. Bu halda biz artıq həmin işi ilkin sənədləşməni aparıb, yollayırıq hüquq mühafizə orqanlarına və artıq 1000 manat həddini aşırsa o ziyanın məbləği və bu zaman cinayət tərkibi yaranır və artıq həmin şəxs üçün həm maddi məhrumiyyət yaranır, həm cərimə ödəyir, həm gələcəkdə artıq cinayət məsuliyyətinə cəlb olunur. Misal üçün, bayaq dediniz ki, Əhmədli məsələsində 31.000 manat məbləğində cərimələnən bir MTK var idi. Yaxşı, bu ağaclar kəsildi. Bu adam cinayət məsuliyyətinə cəlb olundu, cərməsini ödədi. Düzdür, yaşıllaşdırma işinə siz baxmırsınız, amma təcrübə nə deyir? Həmin ərazi elə kəsilmiş vəziyyətdə də qalır, yoxsa o cərmənin hesabına, hansı ki 31.000 manatı yenidən o yaşıllaşdırmaya sərf etmək olar, yoxsa bərpa edilir? Ümumiyyətlə, yəni biləsiniz ki, istənilən növ meşəli ərazilərə, ümumiyyətlə təbiət ərazilərinə dəymiş ziyanın ödənilməsi məqsəd odur ki, o ziyan gələcəkdə təbiəti bərpa işlərinə sərf olunsun. Və bu məqsədlə, məsələn, bir neçə fond var, o cümlədən Ətraf Mühitin Mühafizəsi fondu. O cür məbləqlər daxil olur və gələcəkdə təbiətin bərpasına sərf edilir. Bu halda artıq baxmaq lazımdır. Təbii ki, kəsilən ağacı yenidən bərpa etmək mümkün deyil. Mən qeyd etdiyim kimi, əgər biz məhz bu halda dayansaq, çox illik şam ağaclardır. O, bəlkə də 30 illik, 40 illik. Biz sonradan kosmik çəkilişləri aldıq, pek məlumatlarını aldıq və gördük ki, həmin ərazidə həqiqətən də ağaclar olub, hündür ağaclar olub və ona görə artıq onların bərpası mümkün deyil.
Amma əlbəttə ki, fərdi yanaşaraq elə hallar olur ki, biz onların üzərinə təsbit edirik ki, həmin ərazidə cərimə ödənilməkdən əlavə yaşıllıqlar salınsın və o ərazi toxunulmasın. Həmin ərazilər yenə də toxunulmaz qalır. Ona görə də əlbəttə ki, müraciət edərək bu cür şəxslərə öncədən mütəxəssislərlə məsləhətləşmək, Nazirliyin Dövlət Ekoloji Ekspertiza Agentliyi var. Oraya müraciət edib, oradan razılıq alınmalıdır. Və razılıq verilərkən onlara tövsiyə də olunur ki, yaşıllığın taleyi necə olsun. Bir dənə sual, sualın cavabını soruşum. Vətəndaş yolda gedərkən ağacın kəsilməsi ilə bağlı bir faktı görürsə, konkret müraciət edəcəyi ünvan hansıdır? İlk növbədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 168 sayılı qaynar xətti var. O qaynar xəttdə müraciət etməlidir. Və təbii ki, o dəqiqə biləsiniz ki, bununla bağlı müvafiq əməkdaşlar operativ qaydada ezam ediləcək, həmin əraziyə baxacaq. Nə qədər yəni isti-isti izlərlə olsa belə müraciətlər, o qədər də o qanunvericilik pozan şəxsin aşkar edilməsi daha asan olur. Təşəkkür edirik, Hikmət bəy. Minnətdarıq. Uğurlar sizə. Mən bildiyimə görə Azərbaycanda xüsusi avadanlıqlar da var ki, o ağacı məhv etmədən yerindən çıxarıb başqa bir yerdə yetişdirə bilirlər. Bizim nazirliyində həmin bir qurumu o xidmətləri göstərir. Ona görə də mən buradan tikinti şirkətlərinin rəhbərlərinə səslənmək istəyirəm ki, biraz insaf da yaxşı şeydir, xüsusən də təbiətə qarşı. Avadanlıqlar var, əgər bu mümkündürsə ağacın yerini dəyişmək, salamat formada qaydalara əməl etmək lazımdır. Qonağımız, deməli, Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə idi. İnternet asıllığından danışaq. İnternet asıllığı dünyada ciddi xəstəliyə çevrilməkdədir. Hər birimiz bunu əslində hiss eləyirik. İnternet istifadəçilərinin 10 nəfərindən birində asıllıq xəstəliyi müşahidə olunur. Bu elə xəstəlikdir ki, insan buna özü də bilmədən, fərqinə varmadan tutulur. Belə insanlar internetə o qədər alüdə olurlar ki, yeməyi və içməyi də unudurlar. Bəs dövrümüzdə internetin əsrinə çevrilənlər varmı? Cavabı sujetdə tapacağıq. Günümüzdə hər yaş qrupundan olan insanlar internetdən istifadə edir. Amma bir çox hallarda bəzi insanlar internetin üstünlüyündən düzgün faydalana bilmir. Müxtəlif oyunlarla və tanışlıq çatları ilə günün böyük bir hissəsini internetlə keçirənlər özləri də bilmədən internetin əsrinə çevrilir. Ötən əsrin 90-cı illərində psixiatr Ivan Goldberg tərəfindən ilk dəfə gündəmə gətirilən internet asıllığı hazırda dövrümüzün insanları arasında geniş yayılıb. Bəzən insanları işindən, gücündən, məsuliyyət və qayğılarından, bir sözlə, onları real həyatdan ayırır. Gün ərzində boş vaxtım nə qədər varsa elə o qədər. Nə qədər olur? 2 saat, 3 saat belə. Çox istifadə edir. Günün artısa 80% internetdir. Son vəziyyətləri nəzər alsaq, valla xəstəlik kimi. Hərdən düşünürəm ki, biz əvvəllər nətər yaşamışıq. Haradasa 1-2 saat. Yəni, çox internetə girmirəm. Belə də, vaxtım da olmur. Bu asıllıq kişilərdə qadınlara nisbətən 2 və ya 3 dəfə daha çoxdur. İnternetdən asılı olanların 33%-da duyğu pozğunluğu, 25%-də isə depressiya görüldüyü müəyyən edilir. Psixoloqlar deyir ki, internet asıllığına xəstəlik deyil, zərərli vərdiş desək daha doğrular. Hətta Beynəlxalq Səhiyyə Təşkilatı da internet asıllığını alkoqolizm, narkomaniya kimi zərərli vərdişlər siyasına daxil edib. Bundan başqa internetə həddən ziyadə alüdəçilik, depressiya və yuxusuzluğa da səbəb ola bilər. İnternetdən asılı olmaq birinci növbədə yuxu problemi, ikinci bir növbədə qidalanma problemi, üçüncü bir növbədə isə bunun fonunda yaranan aqressiya, stresə, dözümsüzlük, depressiya, ən böyük problem sosial fobiya və növbəti böyük bir problem, hansı ki, internetdə müəyyən qruplar, qruplaşmalar tərəfindən yaradılan oyunlar vardı ki, o oyunlarda da əsas hədəf yeniyetmələrin, gənclərin psixologiyasına birbaşa təsir göstərərək onlarda müəyyən bir ekstremist qruplara cəlb etmək və yaxud elə qruplar da vardı ki, o məhz uşaq və yeniyetmələri intihar və digər negativ istiqamətlərə yönəldi. Alimlərin araşdırmasına görə insanlar internetdən uzaq dayanmaq məcburiyyətində qalanda rahatlıqlarının pozulduğunu düşünürlər. İnternet asıllığı o zaman təhlükəli sayılır ki, sosial şəbəkələrdə keçirilən vaxt şəxsi həyatı da əhatə edir. Mütəxəssislər deyir ki, internet asıllığı yalnız psixoloji deyil, fiziki problemlər də gətirib çıxarır. İnternetdə davamlı oturaraq
dayak hareket sistemleri, benim tam formalaşmamış insanlar var, gençler. Bunların davamlı internet, kompüter hastalığı oturmaları, boyun sistemlerinde fədələrin destruksiyasında bir yerlə səsində olur. Orqan sütunlarının əyilməsində səsində olur. Yorulunluq nəticəsində fədələrlər, əzələr istər-istəmə spazma məruz qalırlar. Spaz, əzələr spazma isə orqan sütunun əyilməsində gətirib çıxarır. Yorulunluğa düşüncənin qabiliyyətinin, düşün kavramı qabiliyyətinin zəifləməsində gətirib çıxarır. Lakin bu xəstəlikdən xilas olmaq da mümkündür, amma 15 min dollar ödəməklə. Belə ki, internet asılılığı üçün Çindən sonra Amerika Birləşmiş Ştatlarında da internet asılılığı müalicə mərkəzi qurulub. ABŞ-ın Vaşinqton əyalətində qurulan Restart adlı mərkəz internet asılılığını müalicə etmə proqramı adı altında 45 gün boyunca müştərilərinə bu asılılıqdan çıxış yolunu hədəfləyirlər. Suansi Universitetinin alimləri kompüter arxasında və internetdə daha çox vaxt keçirən insanların qrip o cümlədən də soyuq dəymə kimi xəstəliklərə qarşı daha həssas olduqlarını iddiasındadır. Belə insanlarda xəstəliyə tutulma ehtimalı 30% daha çoxdur. Səbəb isə internetdən asılı insanların təmiz havada az vaxt keçirməsi nəticəsində immunitetin zəifləməsidir. Unutdum hansı ölkədə qurublar o biznesi, amma istənilən halda təsəvvür elə ki, internet asıllığından insanı xilas etmək üçün elə internetin özündən istifadə edirlər. Yəni, real olaraq internet resurslardan faydalanırlar. Çox maraqlıdır ki, həmin o asıllığı necə aradan qaldırırlar, hansı üsullarla? Sən düşünürsənmi ki, bunun bir müalicəsi var? Əslində, görüntülərdən izlədiyim qədərincə orada hər gün əyləncə təşkil olunduğu üçün insanlar daha maraqlı bir tərəfə yönəlirlər. Telefon onlar üçün maraqsızlaşır. 45 gündən sonra yenə də qayıdacaq da telefonun üstünə. Yəqin ki, orada psixoloji dəstək də alırlar. Nə bilim, çox çətin bir sualdır və bu məsələnin həlli mümkündür yoxsa yox, hələ də mənə qaranlıq qalır. Başqa bir mövzuya istiqamətlənək. İndoneziya qoşulmama hərəkatının üzvü olan digər dost ölkələrlə birlikdə ərazi bütövlüyümüzün bərpa edilməsinin dayandırılmasına yönəlmiş bu cəhdlərin qarşısını aldı və biz bunu çox yüksək qiymətləndiririk. Biz buna görə minnətdarıq. Bu, həmrəyliyin, dəstəyin və dostluğun ifadəsidir. Beləliklə, bu bizim əməkdaşlığın siyasi əsasıdır. Bunu Azərbaycan Prezidenti İlham Əliyev fevralın 16-sında İndoneziya Respublikasının ölkəmizdə yeni təyin olmuş fövqəladə və səlahiyyətli səfiri Hildi Hamidin etimadnaməsini qəbul eləyərkən deyib. This is a demonstration of solidarity, support and friendship. So this is a political basis of our cooperation. We need now to look forward. After Azerbaijan liberated its territories and restored its territorial integrity, there are big opportunities for economic cooperation. Also on the liberated lands, we want to see Indonesian companies as our partners, as contractors to implement different projects which we plan, and also to demonstrate our unity. That's our plan. I wish you a pleasant stay, very active work, because a lot is to be done in order to bring our countries closer on economic track, and I'm sure that we'll see good progress during the time of your presence in Azerbaijan. Və salam, iş vaxtında birinci hissənin sonuna gəldiyi çatdı. Bir neçə dəqiqədən sonra ARB 24-də xəbərlər, ardınca iş vaxtının ikinci saatında yenidən görüşəcəyik. Hələlik.